Salam dəyərli abituriyentlər. Test toplusundan belə bir sualın izahına baxaq. Benzol və propenin reaksiyasından, katalitik reaksiyasından demək burada izopropil benzol və yaxud da kumol əmələ gəlir. X maddəmiz kumoldur və yaxud da izopropil benzol. Kumol. Əmələ gələn kumol katalitik oksiləşməsi, kumolun katalitik oksiləşməsindən demək aseton və fenol əmələ gəlir. Bu bizim asetonumuz. Digər maddəmiz isə fenol. Biri Y, biri Z. Bu isə fenoldur. Göründüyü kimi bizdən soruşur ki, bu molekullarda karbon atomlarının kimyəvi rabitələrin yaranmasına iştirak edən hibrid olmayan, hibridləşməmiş orbitalların ümumi sayını soruşur. Demək, aseton molekulunda gördüyümüz kimi, deməli, sp3 bu karbon sp3'dür, karbon sp3'dür. 4 valent elektronunun 4'ü də deməli hibrid formadadır. Mərkəz karbonda isə, ikinci karbonda isə deməli sp2 hibridləşib, yəni 3 hibrid orbital bu karbonun və 1 qeyri-hibrid orbital var. 3 hibrid və 1 qeyri-hibrid orbital var. O zaman belə çıxır ki, deməli buradakı pi rabitəni yaradan, deməli oksigenin orbitalı ilə karbonun hibrid olmayan orbitalı yaradır. Biz demişdik ki, deməli qeyri-hibrid orbital sayını tapmaq üçün pinin 2 misli. Niyə pinin 2 misli? Çünki bir pi rabitəni yaradan 2 qeyri-hibrid orbitaldır. Və beləliklə artıq demək biz bildik ki, aseton molekulunda demək karbon atomunun bir qeyri-hibrid orbitalı iştirak edib, bir qeyri-hibrid orbital iştirak edib. Söhbət karbon atomundan getdiyi üçün bir qeyri-hibrid orbitalını götürürük. Fenolda isə demək bütün karbon atomları sp2 birləşib. Biz bilirik ki, demək burada pi rabitə ümumi deməli 6 elektronlu ümumi bir pi rabitədir. Bu pi rabitəni yaradan isə deməli hər karbonun bir dənə qeyri-hibrid orbitalıdır. Bax bu formada hər karbonun bir dənə qeyri-hibrid orbitalıdır. Və bu qeyri-hibrid orbitallar deməli ümumi olaraq deməli pi rabitəni yaradır. Belə çıxır ki, hər karbonun bir qeyri-hibrid orbitalı və 6 qeyri-hibrid orbitalda fenoldadır. Cəmi demək 7 qeyri-hibrid orbital demək rabitə əmələ gəlmədə iştirak edir.